Salam əziz Mərdəkan əmlakın izləyiciləri. Bu günləri sizin Mərdəkanda möhtəşəm bir bağ evi çıxartmışıq satışa. 6.5 sotun içində sənəd paket çıxarış. Möhtəşəm bir villadır. Bazar qiymətindən də hardasa bir 50 min, 100 min manat aşağıdır. Mərdəkan, deməli, Şağanda yerləşir. Gördüyümüz bu bağ evimiz qayanın üstündə tikilib. Həyətində hovuzu var, filtrli. Deməli, uzunu 6 metr, eni 4, boyu 1,70. Çox gözəldir, çox əladır. Deməli, 2 mərtəbəlidir, 3 yataq otağı, bir zalı. Bu yay üçün nəzərdə tutulmuş. Qəşəng oturdun, kababı çəkdin. Deməli, evin hamısı hasarla 1 metr məsafə qoyulub. Ora sanuzildir. Həyətin belə deyək də, sanuzilidir o. İndi daxil oluruq evə. Deməli, bağ evimiz tam əşyalı satılır. Niyə əşya görürsə, hamısı alınacaq. Hər otaqda kondisioner var. Deməli, pol, toplu poldur, isti poldur. Qab yuyan maşını, paltar yuyan maşını, mikrovolnovkası, soyuducusu, hər şey nə görürsə evdə qalacaq hamısı. Ev sahibi xarici köçdüyünə görə evi təcili satışa çıxardıb. Deməli, orada yerləşir kombidir, internetdir, video kameralar, hamısı orada yerləşir. Bura birinci mərtəbənin sanuzelidir. İndi qalxırıq ikinci mərtəbəyə. Deməli, qonşu həyətdən heç kim bu həyəti görmür. Yəni ən vacib məsələ odur. Bura deməli ikinci mərtəbənin balaca bir xoludur. Bura ikinci mərtəbənin sanuzeli. Bura deçka otaq kimi sayılır. Görürsünüz, hər otaqda kondisioner var. Pol, toplu poldur. 2 mərtəbə 175 kvadratdır. Bura ikinci yataq otağıdır. Əşyalar nə görürüksə, hər bir şey qalacaq. Real alıcı olsa, qiymətin sonunda deyəcəm sizə. Qiymətdə cüzi də olsa endirim olacaq. Bu da böyük yataq otağıdır. Sənəd paket çıxarış 6.5 sotun içindədir. Ünvan Mərdəkan Şağan qəsəbəsi. Buradan da ikinci mərtəbənin balkonuna çıxış var. Görün nə gözəldir. Mənzərəsi çox gözəldir. Dəniz görsənir. Dənizə maşınla burada 10-12 dəqiqəlik məsafəsi var. Son qiymət, startovu qiymət 325 min manatdır. Ev sahibi deyib mənə real alıcı olsa, gəlsin, cüzi də olsa endirim eləyəcəm. Çox sağ olun əziz izləyicilərim, minnətdaram.